videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Bu aksiyada Erməni siyasi rəhbərliyinin, o cümlədən Nikol Paşinyanın da barmağının olduğunu istisna etmirəm. Bu proses düşünülmüş addımdır və ümumiyyətlə sülh yaratma prosesini əngəlləmək məqsədi güdür. Bu sözləri xarici açıqlamasında professor Qabil Hüseynli Xan kəndində baş verən aksiyaya münasibət bildirərkən deyib: Professor qeyd edib ki, bütün diqqət hazırda Brüsseldə keçirilməsi gözlənilən Azərbaycan prezidenti İlham Əliyevin Ermənistanın baş naziri Paşinyanla görüşünə cəmlənib. Burada Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi istiqamətində ciddi bir irəliləyiş olacağı ehtimalı var. Ona görə Qarağəbəğin rus sülh mərəmlərlərinin müvəqqəti nəzarətində olan hissəsində baş verənlərin Nikol Paşinyanın təşəbbüsü ilə həyata keçirilməsi ehtimalı yüksəkdir. Nikol Pashinyan Qarabağ ermənlilərinin haqqları və təhlükəsizliyi məsələsini yenidən Brüsseldə gündəmə gətirmək üçün bölgədə baş verən kütləvi tədbirlərə istinad etməyə çalışacaq. Vladimir Putin Yevgeni Prigojinin hərbi qiyamından sonra ilk dəfə Vagnerq və onun başçısı barədə danışıb. Azpolitika Info Rusiya mətbəatına istinadla xəbər verir ki, jurnalistlərə açıqlamasında Putin iyunun 29-da Yevgeni Prigojin və Vagner komandirləri ilə görüşdüyünü təsdiqləyib. Yemkinev Vaqner və onun başçısını fəyanətdə, saxtnlıqda ittiham edən və onların cəzalandırılacağını deyən Putin bu görüşlə bir daha necə aciz duruma düşdüyünü göstərmiş oldu. Ən maraqlısı isə Putinın həmin görüşün detalları barədə danışması və bu zaman Priqojinın iradəsi qarşısında öz zəifliyini etiraf etməsidir. Belə ki, Rusiya başçısı görüşdə Vaqner komandirlərinə təkliflər etdiyini, lakin Priqojinın bu təkliflərlə razılaşmadığını deyib O bildirib ki, Wagner komandirlərinə bir neçə variant təklif edib. Bu təkliflərdən biri onların əvvəlki kimi bir yerdə olması və Sedoy ləqəbi ilə tanınan komandirin başçılığı altında hərbi əməliyyatlarda iştirak etmələrlə bağlı olub. Onlar hamısı bir yerdə yığılaraq xidmət edə bilərdilər. Onlar üçün heç nə dəyişməyəcəkdi. Onlara indiyə qədər real komandirləri olmuş şəxs rəhbərlik edəcəkdi. Mən bunu deyəndə çoxları başlarını yellədilər, razılıq verdilər. Qabaqda oturan və bunları görməyən Priqojin isə qulaq asandan sonra dedi ki, "Yox, uşaqlar bu qərarla razı deyillər." Beləliklə Putin etiraf edib ki, əsas söz və qərar vermək ixtiyarı Priqojinə məxsusdur və Rusiya prezidenti də bununla hesablaşmaq məcburiyyətindədir. Bir dövlətin, xüsusilə də Rusiya kimi nəhəng dövlətin başçısının bunu şəxsən söyləməsi onun və hakimiyyətinin hansı dərəcədə aşağılandığının və dövlət, dövlətçilik anlayışının nə dərəcədə deqradasiyaya uğradığının bariz göstəricisidir. Yəqin ki, müharibədən əvvəl belə bir mənzərəni heç kim təsəvvür edə bilməzdi. Heç kimin Putin'in bir sözünü iki edəcək cəsarətə malik olmadığı dövrlərdən fərqli olaraq, hazırda Rusiya prezidenti sabiq aşbazının iradəsinə tabe olduğunu etiraf edib. Hansı ki, məntiqlə hazırda Prigojin və onun dəstəsi məhv edilməli idi. Putin isə Wagner komandirləri və Prigojinlə yox, onların qiyam zamanı həlak etdiyi hərbiçilərin, pilotların ailələri ilə görüşməli idi. Bunların baş verməməsi bir tərəfdən Putin hakimiyyətinin fiziki və mənəvi çürümə yaşadığını, digər yandan isə ümumilikdə Rusiya cəmiyyətinin və dövlətçiliyinin düşdüyü miskin durumu göstərir. Putin sözü gedən açıqlamasında Rusiyanın hüquqi dövlət olmadığını da etiraf edib. Belə ki, Rusiya başçısı Wagnerq in hüquqi cəhətdən mövcud olmadığını deyib və bununla da bir tərəfdən Rusiyada qeyri-qanuni silahlı birləşmənin mövcud olduğunu Digər yandan Rusiya dövlətinin bu qeyri-qanuni qruplaşmanın xidmətindən istifadə etdiyini və nəhayət onun qarşısında aciz qaldığını, təslim olduğunu etiraf edib. Belə ki, Putin Wagner-in hüquqi statusu ilə bağlı deyib. Wagner özəl hərbi şirkəti mövcud deyil. Bizdə özəl hərbi təşkilatlarla bağlı qanun yoxdur. Sadəcə mövcud deyil. Lakin bu məsələ Dövlət Dumasında və hökumətdə müzakirə olunmalıdır. Bu asan məsələ deyil. Əslində hüquqi əsas olmayan hərbi birləşmə dolayısı ilə terror təşkilatı kimi bir şeydir və onun ya məhv edilməsi ya da təslim edilərək dağıdılması gərək olmalı idi. Lakin Putinın dediklərindən belə çıxır ki, Rusiya dövləti və onun başçısı hüquqi cəhətdən mövcud olmayan terror təşkilatı ilə özünü bərabər hüquqlu tərəfdaş kimi aparır, onunla müzakirələr keçirir, ona iş təklif edir və s. Putin sözü gedən açıqlamasında Wagner döyüşçülərinə və komandirlərinə sözün əsl mənasında məddəhlik etməyi belə özünə rəva bilib. Wagner insravi döyüşçüləri ləyaqətlə döyüşüblər, belə. Onların bu hadisələrə cəlb olunması təəssüf doğurur. Fikir verirsinizsə, söhbət hərbi qiyam qaldıran, Moskvaya yürüş edən, yozdur Rusiya hərbi texnikasının, təyyarələri, vertolyotları və hərbiçiləri məhv edən Cənub hərbi dairəsini ələ keçirən nəhayət Rusiya prezidentinin özünün saqın və xain adlandırdığı şəxslərdən gedir. Ən əsası isə odur ki, bu silahlı birləşmə hərbi qiyam qaldırmasını, dövlətin mövcudluğunu təhlükə altına almasını, 20-dək hərbiçin və pilotları həlak etməsinə, bir neçə vəvtolyot və təyyarə vurmasına baxmayaraq, Rusiya dövlətinin və onun başçısının tərəf-müqabili kimi tanınır. Onun iradəsinə və sözünə diqqət edilir və onun gələcək mövcudluğu barədə qərarı da Rusiya dövlətinin başçısı yox, hərbi qiyama başçılıq etmiş şəxsin özü verir. Putin isə etiraf edir ki, onun Vaqner komandirlərinə etdiyi təklifi Prigozin rədd edir və o da bu qərarla razılaşaraq sabiq aşpazın iradəsinə tabe olur. Görəsən, bütün bunlardan sonra Rusiya dövlət, Putin isə prezident statusunu saxlamağa nə dərəcədə layiqdir? Laçin yolunun açılıb-açılmaması qərarını Azərbaycan rəhbərliyi verəcək. Suveren ərazimizdir deyə qərarları Bakıya qəbul edirik. Əslində həmin məntəqənin bağlanması da ermənlilərin təxribatı nəticəsində baş verib. Özləri təxribat törədiblər və bunun sayəsində də həmin yoldan məhrum olublar. Bu sözləri yeni səhər açıqlamasında politoloq Nadir Şəfiyev deyib. O separatçıların başçısı Arayq Arutyunyanın Laçın yolunun bağlanması ilə bağlı səsləndirdiyi fikirlərə münasibət bildirib. Xatırladaq ki, tanınmamış dəqiqə nümayəndəsi vurğulayıb ki, onlar iyulun 15-dəki Brüssel görüşünün nəticələrini gözləyirlər. Əgər bu görüşdə yolun açılması ilə bağlı qərar qəbul edilməsə, hamlıqla Laçın postuna yürüş edəcəklər. Ən şəfiyyət bəyan edib, hətta Ruben Vardanyanın vaxtında yürüş etməyə cəhd göstəriblər. Halbuki Rusiya sülh məramallarının nəzarəti altında olan ərazidir və onlar bunun qarşısını almalıdır. Təbiəti olaraq Azərbaycan ordusu bu təxribatlara hazır vəziyyətdədir. Yəni ağibətləri betər olacaq. Politoloq BQHK maşınları ilə bağlı təxribatı xatırladı. Bir məsələyə də xüsusi diqqət yetirilməlidir. Beynəlxalq Qızıl Xaç Komitəsinin maşınlarının saxlanılması ilə Azərbaycan bir daha nümayiş etdirdi ki, zamanını gözləmə ebacarır. Zəif deyilik separatçılar sadəcə öz vəziyyətlərini gərginləşdirəcəklər. Bölgənin təchizatı məsələsinə gəldikdə, Azərbaycanın bu məsələ ilə bağlı bütün imkanları var. Sənə ərzaq lazımdırsə, Azərbaycan Avdam yolu ilə ən qısa şəkildə həmin ərzağı sənə çatdıra bilər. Tibbi ləvazimat lazımdırsə, bunu da eyni yolla ala bilərsən. Buna paralel şəkildə artıq danışıqlara başlamalsan. Çünki bundan o yanı yoxdur və 2023-cü ilin ortalarıdır. Siyasi şərhfçi separatçıların təhdidlərini boş və mənasız söz yığınağı adlandırıb, indi 90-cı illər deyil və Azərbaycan da 90-cı illərin Azərbaycanı deyil. Biz silahsız, əliyan şəkildə torpaqlarımızı qoruya biləndə belə onlar bizimlə bacarmırdılar. Hazırda Azərbaycanın beynəlxalq nüfuzunun artdığı və Azərbaycan ordusunun ölkəmizi qorumağa qadir olduğu bir vaxtda belə təxribatlara getmələri onların özləri üçün bədbəxtlikdir.